Oktyobrun 6-da gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lend AZ-a verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı. Əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 13-17, isti gündüz 19-24 isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 764 mm civə sütununa enəcək. Nisbi tübət gecə 70, 80, gündüz 50, 60 olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi bəzi şəhər rayonlarında ara-bir güclənəcək. Havanın temperaturu gecə 11, 16 istil, gündüz 20, 25 istil. Dağlarda gecə 2, 7 istil, yüksək dağlıq ərazilərdə 5, dəkşaхта gündüz 8, 13 istil olacaq.